Tovuzda 59 yaşlı kişi bıçaqlanıb, Gəncədə isə 2 gənc kəsici alətlə hücuma məruz qalıb. Gəncə şəhər sakinləri 18 yaşlı Abdullah Rüstəmov və onun həmyaşıdı Şakir Kəribov ağır bıçaq yaraları ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdiriliblər. Hər iki xəstə əməliyyata götürülüb. Onların şəhərin Nigar Rəfibəyli küçəsində bıçaqlandığı bildirilib. Xəstə Rüstəmov Abdullah Vəlioğlu 19:30 radələrində Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına daxil olmuşdur. Xəstənin qarnı dəlib keçən, daxilə keçən kəsilmiş, deşilmiş yaralanması ilə gətirilmişdir. Xəstə təcili əməliyyat olunmuş, əməliyyat zamanı nazik və yoğun bağırsaqlar olan yaralar tikilmiş, qarın boşu sanasiya olunmuşdur. Hazırda xəstə müalicəsi reanima şöbəsinə davam etdirilir. Bu xəstə ilə bir yerdə olmuş bir başqa bir xəstə sol sağrının dəlib keçən kəsilmiş, deşilmiş yarası ilə travma şöbəsində kömək göstərilmişdir. Hər halda xəstənin müalicəsi davam olunur. Tovuz sakini də bıçaqlanıb. Rayonun Alaköl kənd sakini 59 yaşlı Zahid Ələkbərov qarının kəsilmiş, deşilmiş yarası xəsarəti ilə Tovuz Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Yaralı dərhal əməliyyat olunub və onu palataya yerləşdiriblər. Həkimlər Zahid Ələkbərovun vəziyyətinin orta ağır olduğunu bildirirlər. Əkbərov Zahid Musaoğlu 57-ci il təvəllüddə Alaköl kəndindən döş qəfəsinin ön divarının kəsilmiş, deşilmiş yarası ilə daxil olub. Lazım olan yardımlar elənib, hal-hazırda vəziyyəti kafidir. Faktlar üzrə hüquq mühafizə orqanı əməkdaşları tərəfindən araşdırmalara başlanılıb.